अस्सलाम वालेकुम। तुर्की उर्दू देखने वालों को खुश आमदीद। नाज़रीन, अभी हाल ही में हमारे ब्रादर इस्लामी मुल्क आज़रबाईजान ने आर्मीनिया की जारहियत का जवाब देते हुए उसे बदतरीन शिकस्त से दोचार किया है। न सिर्फ अपनी सरहदों का भरपूर दिफा किया बल्कि अपने मकबूजा इलाके भी वागुजार करवाए हैं। शोशा और काराबाग की आज़ादी के इन लम्हात में हम आपकी आज खसूसी मुलाकात करवा रहे हैं। पाकिस्तान में आज़रबाईजान के सफ़ीर जनाब इज़्ज़त मआब अली अलीज़ादा साहब से सर आपका शुक्रिया अदा करना चाहूँगा कि आपने तुर्की उर्दू की टीम को वक्त दिया है। मैं ज़रा अपनी टीम का भी तारुफ करवा दूँ। मेरे साथ मौजूद हैं तुर्की उर्दू के एडिटर आसिफ अली ख़ान, सीनियर सहाफ़ी हैं, और साथ ही तशरीफ़ रखती हैं मिस एमन अब्बास, ये मल्टीमीडिया प्रोड्यूसर हैं तुर्की उर्दू की। तो सफ़ीर मोहतरम, सबसे पहले तो आपको शानदार फतह की मुबारकबाद हो। गुफ्तगू का आगाज़ इसी फतह और जश्न के पुरमसरत वाक़यात से करते हैं। ये बताइए कि आज़रबाईजान की कौम कितना खुश है और इस फतह को कैसे सेलिब्रेट कर रही है? Salam aleyküm. Teşekkür ederim ilk önce müsahibe için ve sizi salamlıyorum seferliğimizden. Hoş gelmişsiniz deyirəm. Sözsüz ki bu Azerbaycan halkı için, bütün Azerbaycan milleti için, bütün Türk dünyası için ben deyirdim ki gurur ve sevinç hissidir ki Azerbaycan'ın 30 ile yakındır ki işgal altında olan torpaqları Erməni işğalından azad olunubdu və bu günləri 25 noyabrda Kəlbəcər rayonu artıq işğaldan azad olundu və Azərbaycana təhvil verildi. Bu bizim xalqımız üçün həm böyük qürur, həm böyük sevinc və şərəf hissidir və xalqımız sözsüz ki bu qələbəyə çox sevinir və Hər bir rayon azad olunduqca önceden qeyd etdikləri kimi bugün Kəlbəcər rayonunda işğaldan azad olunmasını böyük sevinclə qeyd edirlər. जनाब मोहम्मद सफ़ीर साहब, ये बताइए कि क्या आज़रबाईजान और आर्मीनिया के दरमियान में जो वजह तनाज़ा थी वो सिर्फ निगोरना काराबाग ही था या इसके अलावा और भी कुछ अहम ऐसे मामला हैं जिन पर दोनों मुल्कों के दरमियान में आपस में कोई इख्तलाफात हैं? Bizim Ermənistanla əsas məsələ münaqişə Dağlıq Qarabağ, Azərbaycanın Dağlıq Qarabağ regionu üzərindədir yalnız. Biz bilirsiniz ki 30 ilə yaxın idi Ermənistan Dağlıq Qarabağ və ətraf 7 rayonu, Azərbaycanın 7 rayonunu eynilə də əzəli torpaq olan Dağlıq Qarabağı işğal etmişdir. Amma əslində tarixə nəzər yetirdikdə, tarix boyu əslində Qarabağın tarixinə nəzər yetirdikdə, Dağlıq Qarabağ 18-ci əsrdə yaradılıbdır. Qarabağ xanı Pənah Əli xan tərəfindən. Ermənilər sadəcə olaraq Azərbaycan torpaqlarına 19-cu əsrdən köçürülməyə başlayıblar. Kürəkçay, Türkmənçay, Gülüstan müqavilələrindən sonra və 19-cu əsrdən bu yana, 19-cu əsrin ilk illərindən Ermənistan ərazi iddiaları ilə müxtəlif dövrlərdə Çar Rusiyasının, Sovet İmperiyasının dəstəyi ilə Azərbaycana ərazi iddiaları qaldırıbdı. Bununla yanaşı həmçinin Azərbaycanda bir çox qətliamlar törədibdi. Və demək olar ki, iki əsrdir ki, Azərbaycan xalqı erməni təcavüzündən, erməni işğalından əziyyət çəkir, erməni qətliyanlarından, erməni soyqırımlarından əziyyət çəkirdi. Və müstəqilliyimizin bərpasından sonra da 90-cı illərdə Ermənistan növbəti dəfə olaraq Azərbaycanın əzəli torpaqlarına qarşı ərazi iddialarına başladı və Sovet, o vaxtki Sovet İmperiyasının dəstəyi ilə Azərbaycanın Dağlıq Qarabağ bölgəsini, həmçinin ona ətraf 7 rayonunu işğal elədi. Hazır ki, bizim Ermənistanla olan münaqişəmiz yalnız Dağlıq Qarabağ regionu və ətraf 7 rayonun işğalı ilə əlaqədar idi. Və bizim ölkə rəhbərimizin dediyi kimi erməni xalqı ilə bizim
heç bir problemimiz olmayıb, həmişə bircə yaşamışıq. Yalnız bizim münaqişə torpaqlarımızın azad olunması və Qarabağın azad olunması üzərində aparılıbdı. Sergey Novorok, Qarabağ ke bare mein thoda sa bataiye ki ye kis kisam ka ilaka hai, kitna ahem tha Azerbaijan ke liye aur is ilake ki budobash ke bare mein logon ka rehan sahan, culture, mausam kaisa hai? Bayaq da qeyd etdiyim kimi, əzəli Azərbaycan torpağı olan Dağlıq Qarabağ 1747-ci ildə Qarabağ xanı Pənahəli xan tərəfindən yaradılıbdır və Pənahəli xan yaradıcının özü türk olması, türk torpağı olması bunu bir daha sübut edir ki, Qarabağ əzəli Azərbaycan torpaqlarıdır. Və orada ilk yaradılan vaxtından Azərbaycan türkləri yaşayıbdı və bütün mədəniyyət, bütün mədəni irs, bütün türk dünyası ilə bağlı olubdu. Sözsüz ki, siyasi proseslər çərçivəsində Çar Rusiyası tərəfindən, daha sonra Sovet İmperiyası tərəfindən xüsusi aparılmış siyasət nəticəsində ermənilərin ora köçü həyata keçirilibdi və orada bir növü Dağlıq Qarabağ, Azərbaycanın Dağlıq Qarabağ bölgəsində erməniləşdirmə siyasəti, xüsusi erməniləşdirmə siyasəti aparılıbdı. Demoqrafik, belə desək, vəziyyət dəyişdirilsə də, amma mədəniyyət həmişə irsimiz Azərbaycanla bağlı, Azərbaycan türkləri ilə bağlı olubdur və Dağlıq Qarabağdan bir çox görkəmli insanlar çıxıbdır ki, bunların sadalasaq tamamilə bu torpağın mədəni və irsi cəhətdən də Azərbaycana aid olduğunu sübut edə bilərik. Halbuki oradan heç bir hansısa görkəmli erməni simasının çıxması haqqında heç bir sübutlar da yoxdur. Bütövlükdə sözsüz ki, Dağlıq Qarabağ Azərbaycan bölgəsidir və bütün belə desək, əzdadlarımızdan başlayaraq bu günə kimi də Azərbaycan mədəniyyəti, Azərbaycan sevgisi orada həmişə olubdur. Sir, آپ یہ بتائیں کہ آرمینیا نے اس جنگ میں انسانی حقوق کی بہت سی خلاف ورزیاں کی ہیں اور جنگی جرائم کا بھی مرتکب ہوا ہے، کیا آذربائیجان پر بھی اس طرح کے کوئی الزامات عائد ہوئے ہیں؟ سوسس مناقشہ و ارمنستانن تخریباتلاری باشلاندان ایلک گنلردن حاضرکی سون حجوملارنی و تخریباتلارنی گوتورسک د بلا ارمنستان محاربة جنایتلرنی davam etdirirdi və ilk gündən Ermənistan birbaşa olaraq Azərbaycanın mülki əhalisinin yaşadığı rayonları ağır artilleriya atəşinə tutaraq günahsız insanları qətlə yetirirdi. Bu da ki, bilirsiniz ki, beynəlxalq hüquqa, beynəlxalq humanitar hüququ eyni ilə də Cenevre Konvensiyasının tələblərinə olan bir zid əməllərdir və müharibə cinayəti olaraq sayılır və müharibə dövründə bu 44 gün ərzində olan müharibə dövründə də Ermənistan müharibə cinayətlərini törətməkdən dayanmadı və davam etdirdi son günədək. Bilirsiniz ki, Azərbaycanın mülki əhalisinin yaşadığı böyük şəhərlər raket atəşlərinə tutulurdu. Hətta münaqişə zonasından çox uzaqlarda yerləşən mülki əhalinin yaşadığı şəhərlərimiz, Gəncə kimi ikinci böyük şəhərimiz, Bərdə, Mingəçevir, Tərtər daimi raket atəşinə məruz qoyulurdu və bunun nəticəsində 94 mülki insan həyatını itirdi, günahsız mülki insanlar öz həyatını itirdi. Minlərlə yaralılarımız oldu bu müharibə cinayətləri nəticəsində Ermənistanın törətdiyi
bu raket ateşleri, diğer muharebe cinayetleri neticesinde ve bütün dünyanın, bütün beynəlxalq təşkilatların çağırışlarına baxmayaraq Ermənistan öz müharibə cinayetlerini davam etdirirdi ve mülki əhaliyə karşı ateşleri dayandırmırdı. Çok sevindiricidir ki, artık biz sülhə gəlib çıxmışıq ve artık sülhlə bağlı bəyanat imzalanıbdı ve bu da imkan veribdi ki, Ermənistan'da müharibə cinayetlerini dayandıraq. Bununla yanaşı, həmçinin Ermənistan günahsız mülki insanlara ateş açmaqla yanaşı, həmçinin öz ordusunda muzluları da cəlb etmişdi və xarici ölkələrdən gətirilən terroristleri və Azərbaycana qarşı döyüşlərdə istifadə edildi ki, bu da birbaşa müharibə cinayeti olarak kabul olunur. Bundanla yanaşı biz bir çox videoların, çekilişlerin şahidi olduk ki, Ermənistan ordusu həmçinin öz ordusuna yeniyetmə uşaqları, balaca uşaqları da cəlb edirdi hərbi əməliyyatlara və bu da ki, öz növbəsində müharibə cinayeti sayılır. Bütövlükdə Ermənistan tərəfindən törədilən müharibə cinayetleri çoxdur və bunun üzərində işler aparılır və gələcəkdə bununla qarşı iddialar da Ermənistana qarşı artıq qaldırılıb və qaldırılmaqda davam edəcəkdir. Madhu Sivrsa, ye batayega ki, Turkiy ne is jang mein Azerbaycan ka kis had tak saath diya askari taur par aur vaise aapko kis tarike se imdad faraham ki? Türkiye bizim üçün kardeş ölkədir və hamımız Türkiye'ni sevirik. Bütün Azerbaycan xalqı Türkiye'ni özümüzə, biz ümumi liderin böyük bir kəlamı var. İki dövlət, bir millet. Yani biz bir millet olarak sayırıq Türkiye'ni özümüzə və eyni millətdəni. Və bu müharibə dövründə də Türkiye'nin davamlı olarak siyasi, diplomatik dəstəyi həmişə biz hiss etdik və bu torpaqların azad olunmasında bu mənəvi dəstəyin, bu siyasi, diplomatik dəstəyin olması hər birimizi qürurlandırırdı və sevindirirdi. Və Türkiyə-Azərbaycan əlaqələri qardaşlıq, dostluq və çox yaxın əlaqələrdir ki, bunu sözlə təzahür eləmək çətindir. Bunu Azərbaycanda, Türkiyədə yaşayıb görmək lazımdır. Və bu dövr ərzində də bizim əlaqələrimiz daha da gücləndi, daha da möhkəmləndi və millətimizin birliyi daha da özünü bütün dünyaya bir daha göstərdi ki, Türk dünyası, Türk xalqı və Türkiyə Azərbaycanladır və Azərbaycanla olmaqda davam edəcəkdir. Və sözsüz ki, bu Azərbaycan xalqını, Azərbaycanlı qardaşlarını Türkiyənin sevindirirdi və biz buna görə Türkiyə dövlətinə, böyük Türk xalqına minnətdarıq. Sir, Pakistan ke kirdar ko kis nazar se dekhte hain? Is jang mein Pakistan ne kitna saath diya hai Azerbaijan ka? Ben size deyim ki, Türkiye'den sonra ikinci de Azerbaycan'a en güclü siyasi ve diplomatik destek veren Pakistan oldu, kardeş Pakistan. Ve münaqişə başlayan ilk gündən, Ermənistanın Azərbaycana qarşı hücumu və təxribatları başlayan ilk gündən Pakistan hökuməti bəyanat verərək Ermənistanın Azərbaycana qarşı təcavüzünü qəti olaraq pislədi və Ermənistanın Azərbaycana qarşı təcavüzünü, hücumlarını dayandırmağı tələb etdi və bu 44 günlük müharibə dövründə də Pakistan davamlı olaraq öz diplomatik ve
siyasi desteğiyle verdiği müxtəlif bəyanatlarla Azərbaycana dəstəyini, Azərbaycanın haqq işinə dəstəyini göstərirdi. Həm hökumət səviyyəsində, həm parlament səviyyəsində, həm diplomatik və siyasi olaraq ordu səviyyəsində də Pakistan davamlı olaraq Azərbaycanın yanında idi və Azərbaycan xalqı bunu hiss edirdi. Mən özüm səfir kimi burada olduğuma, Pakistanda olduğuma bu əyani olaraq bunun iştirakçısıydım, belə desək, Pakistan xalqının nə dərəcədə Azərbaycanını sevdiyini, Pakistan xalqının nə dərəcədə Azərbaycanla birlikdə olduğunu bir daha şahidi oldum və sözsüz ki, bu da bizə böyük qürur və şərəf hissi gətirdi və mən deyərdim ki, bunu Azərbaycan xalqı da Azərbaycanda daim gördü, sevdi və Azərbaycan-Pakistan əlaqələrinin də güclənməsinə böyük tövbə oldu Pakistan xalqının, Pakistan dövlətinin, Pakistan hökumətinin siyasi və diplomatik dəstəyi bu dövr ərzində. Madhun Sabir sahab, abhi hamne ye dekha ki is jang mein Azerbaijan, Turki aur Pakistan teen mulk ek qaum ka nara jo hai wo tamam taraf se jo hai wo dekhne mein aaya aur sunne mein aaya. Is surat-e-haal ko aap kaise dekhte hain ki ye jo aap samajhte hain ki kya ye ek jazbati nara tha ya aap samajhte hain ki isme koi haqeeqat hai aur teenon mulk ikhatte tarakki ki manzile tay kar sakenge. Bu Ermənistanın Azərbaycana qarşı təcavüzü, mən deyərdim ki, Pakistan, Azərbaycan və Türkiyə dövlətlərini də üçlükdə də bir araya gətirdi və bizim üst tərəfli əməkdaşlığımızı, bizim üst tərəfli birliyimizi də gücləndirdi və Ermənistanın təcavüzünə, Ermənistanın hücumlarına qarşı Pakistan və Türkiyə tərəfindən verilən siyasi, diplomatik dəstək bu üst tərəfli formada bunun həyata keçirilməsi digər ölkələr üçün də böyük bir nümunə idi və Azərbaycanın haqq işinin olduğunu, Azərbaycanın beynəlxalq səviyyədə tanınmış torpaqlarının azad olunması uğrunda mübarizə apardığını dünya ictimaiyyətinə çatdırılmasında da bir rol oynadı. Və eyniylə də Azərbaycan, Pakistan və Türkiyə xalqlarının birliyinin daha da güclənməsinə, daha da yaxınlaşmasına səbəb oldu. Yəqin ki, siz də şahidi olmuşsunuz televiziyalar vasitəsilə, müxtəlif sosial şəbəkələr vasitəsilə Azərbaycanda hər bir yerdə Pakistan, Türkiyə bayraqları dalğalanırdı. Azərbaycan dövləti, Azərbaycan xalqı bununla Pakistana, Türkiyəyə öz rəğbətini, öz sevgisini çatdırırdı və göstərirdi. Və düşünürəm ki, çətin zamanlarda bir-birimizin yanında olmağımız və çətin zamanlarda bir-birimizə dəstək verməyimiz zəruridir və bu millətimiz arasında, xalqlarımız arasında əməkdaşlığın, birliyin güclənməsinə səbəb olur və inşallah bu güclü birlik və bu güclü əməkdaşlıq gələcəkdə əminəm ki, daha da artırılacaqdır və daha da güclənəcəkdir.